Bugün mən sizi Şuşa şəhəri haqqında məlumatlandıracağım. Şuşa Azərbaycanın Dağlıq Qarabağ bölgəsində yerləşir. Azərbaycanın mədəniyyət paytaxtı inzibati mərkəzlərindən biridir. Şəhərin təməlini ilk dəfə Qarabağ xanı olan Pənahəli xan qoymuşdur. Təbiətinin gözəlliyi ilə hər kəsi heyran edən Şuşa alınmaz qalaydı. Burada 17 məhəllə vardı. Şuşanın seçilənməsi 18-ci əsrdən başlamış və Azərbaycanın ən mühüm şəhərlərindən birinə çevrilmişdir. Onun dövrəsində böyük və güclü sədd seçilmiş və çoxsaylı sənətkar məhəlləri yaradılmışdır. Şuşanı məşhur edən digər bir şey də buradakı insanların incəsənətə bağlı olması idi. Belə ki, 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində Şuşa Qafqazın musiqi mərkəzinə çevrilmişdi. Hətta Şuşaya kiçik Paris, Qafqazın sənət məbədi, Qafqaziyanın konservatoriyası da deyirdilər. Lakin gözəl Şuşamızın başı bəlalı olmuşdur. Rus hökumətinin Azərbaycana soxulması nəticəsində xüsusi Dağlıq Qarabağ və İrəvanda çətin günlər başladı. 1905, 1920, 1992-ci illərdə Şuşa 3 dəfə tamamilə yandırılmışdır. Şuşa şəhəri 1992-ci il may ayının 8-də erməni birləşmələr tərəfindən işğal edildi. 1992-ci il may ayının 8-də itirdiyimiz Şuşa 28 il sonra 2020-ci il 8 noyabrda Ali Başkomandanımız Cənab İlham Əliyevin rəhbərliyi ilə geri qaytarıldı və beləliklə Azərbaycanın 28 illik Şuşa yarası sağaldı.